Ama dediler ki orada olmuş. Ama ben de diyorum sıvıt göstereyim. Sıvıt kim dedi? Atatürk var. Baş edelim cevap. Baktığımız gibi. Başa düşürüyor. Yok biz mefbatık, bizim ihtiyarımız var. Bizim de bakmamışlar. Bir de Atatürk'ün videosunu götürdüler. Orada bir saniyelik benim şaşkınım var ve dediler ki sen maşın aşırılanları, tahribat törədənlerden bir yerde olmuşsan, onlara gösteriş vermişsin. Gelin. Yok sen ümumiyyətlə harda olmuşsan? Hani baktığımız gibi bizim iş baktığımızda mani olursa ya bizim 5 dakika. Yok siz bizim işimiz mani olursa. Nazirler kabinetin yanındaki yerde parçası olmuşam saat 4'ten sonra. Gel. Yani hadiselerle hiçbir alakam yoktur. Ve sana ne deyildi? Mən köhnə həbsimi göz alırlar. Fethullah Gülhan falan nurçular temasını derirler. Türkiye doxmağı katıştırırlar. Yani her şeyi birbirine katıştırırlar. Ağır cinayetlere geliyor. Bilmiyorum. Hala ki etkili malumat verilmiyor. Yani bu kararın... Ay hanım, vəkili var yanında, vəkilindən soruşun da. Biz gedirik ki, iş fəaliyyətimizə mane olur. Siz bizim müdafiə edin. Siz də məcəl eləmin də. Son demək istədiyiniz nədir? Yani mən demək istəyirəm ki, mən orada saat 4-dən sonra getmişəm, yarım saat olmuşam, ərazini tərk etmişəm və heç bir təxribatda, heç bir şeydə iştirak eləməmişəm. Nə Milli Məclisin qabağında olmamışam, nə maşın aşırılanda orada olmamışam. Nə mənə deyirlər ki, sən təxribat eləyənlərə göstəriş vermisən. Halbuki yani ben orada heç kəs tanımıram. Demek her hansısa bir video sübut gösterdilerse? Yok, deyirlər ellerimizde sübutlar var ama heç ne göstermiyor. Sadece Atatürk'deki bir saniyelik görüntüm var, şeklim var. Orada da her hansısa bir hareketin görünür mü? Orada da hiçbir şey yoktur. Orada da hiçbir şey yoktur. Ama deyirlər ki, var yani. Qərari siyasi qərar kimi indidən? Tabii ki siyasi bir yani. Mən köhnə həbsini şeylirlər yani, qiymətləndirlər. Yani deyirlər sən köhnə narkomansan. Qollarıma baxdılar, deyirlər, yox, narkotik, yəqin ki, tərk etmirsən, istifadə eləmirsən falan, belə yəni. İndi bura qaytarırlar yəni, yoxsa... Vəkilinlə danışır, özünə sual verir, özünə sual verir. Dostlar, mənə heç bir günahım yoxdur, yəni bunu bilmirəm, niyə aparırlar.